Qadırdan oquçum, sağ amanmısınız? Dərsimizgə təyyar bolsanız, matematika dərsimizi başlayınız. Dərsimiz mövzusu, bilvasitə savollar bilən tüzülgən məsələlər yeçiş. Dərsliyimizdəki 152-ci dərs. Bugünkü dərsimizdə siz, bilvasitə savollar bilən tüzülgən məsələlərini yeçişini öyrənəsiz. Unday bolsa, dərsligimizdagi 57-ci betdagi 1-ci məsələni yechishdan boshlaymiz. Berilgan ma'lumotlardan foydalanib, masalalar tuzing. Diqqat bilan tinglang. Tuzilgan masalani sizga o'qib beraman. Siz yechimini topishga harakat qiling. Istirohat bog'iga 45 ta bola, bu kattalarga qaraganda 3 marta ortiq. İstirahat bağıda cəmi neçtə adam aylanıb yürübdi. Aziz oxucular, kattalərə qaraganda 3 mərtə artıq ibarəsi işlətiləyətkən üçün mərtə artıq əməligə tezkəri bolgan əməlini bəcərəmiz. Çünki yeçəyətkən məsələmiz bilvasitə savollar bilən tüzülgən məsələ. Masalanın yechimini hisoblagan bo'lsangiz, javobingizni tekshirib ko'ring. 45 bilan 3 ning bo'linmasi 15 ga teng. 45 bilan 15 sonlarning yig'indisi 60 ga teng. Javob istirohat bog'ida hammasi bo'lib 60 ta odam aylanib yuribdi. Aziz o'quvchim, sizning ham masalangiz xuddi shunday yechilgan bo'lsa, sizga afarin. Endi qadrdon o'quvchim, berilgan ma'lumotlardan foydalanib, o'zingiz mustaqil holda masala tuzing, yechimini daftaringizga yozib, ustozingizga yuborib qo'ying. Masalalar yechishda davom etamiz. Markaziy muzeyga ekskursiyaga tushgacha 205 ta bola keldi. Bu tushdan keyin kelgan bolalardan 68 ta ortiq. Muzeyga jami nechta bola kelgan? Aziz o'quvchim, masalaning qisqacha shartini yozib qo'yganman. Qani endi yechimini hisoblab topib ko'ringchi. Agar masalaning yechimini topgan bo'lsangiz, javobingizni tekshirib ko'ring. ২০৫ soni bilan ৬৮ sonning ayirmasi ১৩৭ soniga teng. ২০৫ soni bilan ১৩৭ sonning yig'indisi ৩৪২ soniga teng. Muzeyga jami 342 ta bola kelgan. Masala yechishda davom etamiz. Diqqat bilan tinglang. Milliy kutubxonaning san'at bo'limiga bir kunda 160 ta kitobxon keldi. Bu multimedia bo'limida bo'lgan kitobxonlarda 4 marta ortiq. Multimedia va san'at bo'limida birgalikda qancha bo'lsa, Qozog'iston kitoblari bo'limida shuncha kitobxon bo'ladi. Qozog'iston kitoblari bo'limiga nechta kitobxon keldi? Aziz o'quvchim, masalaning qisqacha shartini yozib qo'yganman. Siz qisqacha shartdan foydalangan holda masalaning yechimini daftaringizga hisoblab, javobini yozib, ustozingizga yuborib qo'ying. Masallar yechishda davom etamiz. Chizmalar bo'yicha masallar tuzib, ularni yeching. Agar diqqat bilan qaragan bo'lsangiz, chizmalar bo'yicha berilgan masallarimiz oddiy yo'l bilan topiladigan masallar. Birinchi chizmaga masalani o'qiyman. Diqqat bilan tinglang.
Üçüncü sınıflar 250'de kitap təmirlədi. İkinci sınıflar isə 200'de kitap təmirləşdi. Üçüncü sınıflar neçdə kitap artıq təmirləgən? Qarnaq hesabladığınızı doğru tapdınız. 50'də kitap artıq təmirləgən. Kəttə sandan, kiçkinə sandan ayırsak, məsələni yeçimini tapgan bolamız. İkinci məsələni dinləyin. Üçüncü sınıf oxucuları 145'də kitap alıp gelişdi. Törtüncü sınıf oxucuları isə üçüncü sınıflarının oxucularından 3 mərtə artıq kitap alıp gelişdi. Üçüncü və törtüncü sınıflarının həmməsi neçdə kitap alıp gelişgən? Bu məsələnin həm yeçimini tapış asan. Şunun üçün bunu məsələni həm özünüz müstəqil işləy aləsiz deyən ümiddəmən. Qan olgu üçün, üçüncü məsələnin dəftərinizə çizməsini çizib, yeçimini xısablayıb, cavabını yazıb, ustazinizə yubarın. Cədvəl əsasında Əzizənin ailə əzalarını boş vaxtlarda nimə bilən şüğullanışını anıqlayın. Piktogramma boyunca savallar tüzeyin. Onu quruq əzalarıya birin. Rəsimge diqqat bilən qarayın. Cədvəl berilgən. Cədvəldə Əzizənin ailə əzaları boş vaxtlarda nimə bilən şüğullanışını aytıb verişimiz gerek. Əzizənin büvəsi boş vaxtıda televizor tamaşa qılar ikən. Yəni, futbol oyununu həm tamaşa qılar ikən. Yəni, boş vaxtlarda kitab oxur ikən. Keçki pəytlər isə istirahat bağıqa çıxır, dəm alıb gələr ikən. Siz həm xud düşündə indi, Əzizənin anası, Əzizənin atası, Əzizənin özü, Əzizənin ukası, Əzizənin sinisi boş vaxtlarıda nümə bilən şüğullanışını ağızaki aytıb, oxtuşingizgə yubarıb qoyasız. Qanuniyyətini anıqlayın və iki tamamiga iki tərəqəmdən yazıb, qatarını doldurin. Əziz oxucum, qanuniyyətini anıqlaş, sizgə qiyin bulmasa gerək. Çünki bunday qanuniyyətlərini biz köp bara dərslərdə işlətgənmiz. Qanı əziz oxucum, dəftərinizgə qanuniyyətini anıqlayın və iki tamamiga iki tərəqəmdən yazıb, qatarını doldurib, ustazimizge yubarıb koyin. Aziz oxucum, ders haqqıda fikirləriniz bolsa, əlbəttə öz fikirlərinizni ustazimizge yazıb qaldırın. Bugünkü dərsdə siz qanday qatnaşdınız, siz özünüzni qanday baholagan bolar edingiz. Üçtə smaylikning qaysi birini siz tanlagan bolar edingiz. Öz özünüzge baho bering. Uyga vazifa 58-ci betdagi 4-ci məsələ. Aziz oxucum, uyda qaling, karantin qaydalariga rioya qiling.